Santa Monica salonunda çalışan stilistler yüksek zövkleriyle seçilirler. Saç düzümü yaradan zaman yeni keşfler eden stilist Recep gelinlerin her birinde farklı görünüş yaradır. Sifat kuruluşuna, saçın rengine uygun edilmiş saç düzümleriyle siz ilin gelinine çevrileceksiniz. Santa Monica'nın diğer peşekar stilisti de Ruhiye Hanım'dır. Ruhiye Hanım'ın yarattığı gelinlik düzümlerini görenler bundan daha yaxşısının olabilmeyeceğini deyirler. Santa Monica salonu manikür, pedikür xidmətləriyle de hanımlarımıza daim dikkat gösterir. Manikür ustası Elnure Hanım'ın renklerle yarattığı incesinet dümünesini sanki bir ressam tabloda işleyip, o her zaman hansı renklerin vəhdətini yaradacağını mükemmel bilir. Santa Monica salonunda yüksek seviyeli üz ve beden korreksiyaları için geniş diapazonlu qulluqlar da var. Yay ərzində xanımlar gözəl bədən quruluşuna sahib olmağı daha çox istəyirlər. Siz Vella Smooth aparatı vasitəsilə selulitlərin aradan qaldırılmasına nail ola bilərsiniz. Fransada təhsil almış Tamella xanım yaşından asılı olmayaraq bütün xanımların gözəl görünməyinə çalışır və kosmetologiyanın sirlərini açır. Santa Monica salonunda arzuolunmaz tüklərdən azad olmaq istəyənlərsə, foto və bioefiliyasiyadan yararlana və ideal görünüşə sahib ola bilərlər. Santa Monica xanımların ideal görünməsi üçün hər cür xidmət göstərir. Siz də bu xidmətlərdən istifadə edin ki, özəl olduğunuzu hiss edəsiniz. Təbii gözəlliyi nəzərə çarptıran makyaj daima dəbdə olur. İstidə gözəllik salonunda çalışan peşəkar ustalar təbii gözəlliyinizi qoruyub saxlayacaqlar. Təbii görünüşü hər kəs sevir. Ancaq yaxşı edilmiş makyajın da yaratdığı möcüzələri göz ardı etmək mümkün deyil. Bu möcüzələri İstidə gözəllik salonunda axtarın. İşinin mütəxəssisi olan Səbinə xanım makyajını tamamladıqdan sonra stilist Emma gəlinə həm sadəliyi, həm də avantqardlığı özündə birləşdirən bir saç düzümü etdi. Bu saç düzümü ilə siz ən özəl gününüzdə özünüzü və gözəlliyinizi təsdiq edəcəksiniz. Fata gəlinlərin hər birinə yaraşır. Zema xanım da fatadan istifadə edərkən hər zaman saçla ahəngi yaratmağa çalışır. Xanım öz görünüşündən çox razıdır. Əgər siz də nəticələrdən razı qalmaq istəyirsinizsə, İstidaya gəlin. Efir vasitəsilə İstida salonunu gördüm və bu xoş günümdə öz görkəmimi İstida salonunun ustalarına həvalə etdim və görkəmimdən çox razıyam. Bütün toya hazırlaşan gənc xanımlarımızı İstidaya dəvət edirəm. Zema xanımın digər bir əlişi də hər kəsdən seçilməyi sevənlər üçün nəzərdə tutulub. Stilistin yaratdığı qeyri-adi düzümdə yeni ideyaların doğurduğu möcüzələrin şahidi oluruq. Bu saç düzümü ilə bütün diqqətlər sizə yönələcək və siz hər kəsi təəccübləndirməyi bacaracaqsınız. Səbinə xanımın əl işlərinə bələd olanlar əsl incəsənət təcəssümünü onda axtarırlar. Makyajın yeni sirlərini yaradan Səbinə xanım hər zaman müxtəlif orijinal rənglərdən istifadə etməyə çalışır. Bu dəfə də göy rənglə bahar təravəti yaradan vizajist açıq dodaq boyası ilə makyajını sona yetirdi. There's no
İsida Gözəlliyi Salonu yalnız sizə gözəlliyi bəxş etmir, o həm də yeni ideyalar yaradaraq gözəlliyinizi məxsus etməyə çalışır. Verilişimizin informasiya dəstəyi Kaspi qəzetidir. Ölkəmizdə baş verən gündəlik hadisələrdən xəbər tutmaq üçün Kaspi oxuyun. Tanınmış həkimlərin ölkəmizə dəvətini ənənəyə çevirmiş Xətai klinikası bu dəfə isə Amerikadan dünya şöhrətli estetik cərrah dəvət edib. Xətai klinikasının mütəxəssisləri həmişə olduğu kimi yenə də xidmətinizdədir. Hər dəfə verilişimizdə müxtəlif masaj növləri ilə çıxış edən şəfa doktor bu dəfə də banka ilə edilmiş masajlardan danışdı. Banka masajda başqa digər masaj növləri kimi birinci 3-8 dəqiqə, bəzən də 3-5 dəqiqə klasik masaj metodlarında olduğu kimi başlayır. Yəni, əsasən isidici hərəkətlər, yumşaldıcı hərəkətlərə diqqət yetirilir. Bədən yumuşaq vəziyyətə gəlib düşəndən sonra banka masajı yerinə yetirilir. Banka masajını yerinə yetirməkdən ötəri biz bankalardan, bel bankalarından istifadə edəcəyik. Bu formada fitil yandırılır, 3-5 saniyə bankanın içində qoyulur və sonra bədənə yapışdırılır. Banka masajının klasik masaj metodlarından üstün cəhətlərindən biri də budur ki, bu tənəffüs orqanları xəstəliklərinə çox gözəl kömək eləyir. Əziz kişilər, problemlərdən üz çevirib özünüzə vaxt ayırın ki, şəfa doktorun masajları sayəsində sağlamlığınızı qoruyasınız. Bəzən halsızlıq, yorğunluq kimi hallar hiss etsəniz də, həkimə müraciət etməkdən imtina edirsiniz. Ancaq UZİ şöbəsinin həkimi Sevinç xanım bunun tamamilə yanlış olduğunu söylüyor. Çünki bir çox hallarda arzu olunmaz nəticələrlə sonlana bilər. İsveçrədən gətirilmiş Medison aparatı xəstəliklərin tez bir zamanda aşkara çıxarılmasında ən yaxın köməkçiniz olacaq. Siz bu aparat vasitəsilə həm də diffuz və düyünlü zob, öt xəstəlikləri, hamiləlik zamanı uşağın inkişaf prosesini də müəyyən edəcəksiniz. Hər bir insan əgər özündə təngi nəfəslik, ürək döyünmə, tez-tez əsəbləşmə hiss edərsə, onda qalxanvari vəzinin ultrasəs müayinəsindən keçməlidir. Qalxanvari vəzinin ultrasəs müayinəsindən keçən xəstələrin 80-90%-ında biz zob xəstəliyi diaqnozu qoyuruq. Bizim klinikamızdakı rəngli doplerografiya vasitəsi ilə biz düyünlü və diffuz zoba daha dəqiq və erkən diaqnoz qoyuruq. Digər aparatlardan fərqləndirən üstün cəhəti bu aparatın ondadır ki, burada yalnız düyünün ölçüləri deyil, onun strukturunda olan dəyişiklik deyil, həmçinin onun qidalanmasını, yəni qan damarlarının qidalanmasını da təyin etmək mümkündür. Amerikadan dəvət olunmuş, Oxford təhsilli, öz yüksək biliyi və təcrübəsi ilə hər kəsin özünü rahatlıqla əmanət etdiyi həkim Morton Məzahiri ilk dəfə olaraq artıq Azərbaycanda. Bu şansı sizə yalnız Xətai klinikası yaradır. İstənilən əməliyyatın öhdəsindən asanlıqla gələn Morton Məzahiri bir çox xarici siyasətçilərin və ulduzların güvəndiyi tək həkimdir. Xanım Ford'un uğurlu əməliyyatını dünya hələ çox danışacaq. 2006-cı ildə ilin həkimi seçilən həkim Morton Məzahiri sizin arzu və uzunmüddətli xahişləriniz nəticəsində dəvət olundu. Dovşan dodaq, qurd ağzı, arxa və yan tərəflərin böyüdülməsi və kiçildilməsi, üzün tamamilə dəyişilməsi kimi bir sıra əməliyyatları həyata keçirən həkim öz işinə yüksək məsuliyyətlə yanaşır. Çünki onun əsl məqsədi sizin ideal görünüşə sahib olmağınızdır. Təkcə şəfalı əlləri ilə deyil, həm də gülər üzü və səmimiliyi ilə hər kəsi sevindirən həkim bütün əməliyyatları narkozsuz həyata keçirir. Özünüzdən zövq almağı və ətrafdakıların daim diqqət mərkəzində olmağı istəyirsinizsə, Xətai klinikasına gəlin. Çünki Xətai klinikası möcüzələr yaradır. Biz Professor Morton Məzahiri Amerikadan çox çətinliklə, çox xahişlə gətirdik bura və bizə yardımçılıq eləsin. Çox çətin əməliyyatlarda, dovşan dodaqlarda, qurd ağızlarda, dodaq əməliyyatları, çox təbii halda dodaq əməliyyatları olsun.
süt vəzi, ayaq hissəsi, nahiyyəsi, onlar ki, barmaqları düşüb, problem var, onları əməliyyat eləmək üçün. Xülasə deyirəm, hamımız tam plastik rekonstrukt və tam plastik cərrahlar da burada çox rahatlıqla biz edirik. Professor Morton məzahirə yardımçılığı ilə və ən eli olmamış əməliyyatlar bu ölkədə da Xətay klinikasında olur. Bu 2-3 gün ərzində biz çox doşan dodaq, çox qurd ağızlar müraciət elədilər, onları əməliyyat elədik. Çətin əməliyyatlar idi, amma uyğun geçdi və qulaq əməliyyatı oldu, kəsilmiş qulaq var idi ki, onu əməliyyat elədik, plastik cərrahi. Gözləyirik ki, əgər kimsə problem, əsas problem əməliyyatlar olublar, burunda əməliyyat olublar, uyğun çıxmayıb, onlar gəlsinlər, biz onları korrekt edək və hər halda Professor Morton məzahiri buradadır. Professorun yardımçılığı ilə bu işləri əncam verək. Əziz xanımlar, paltar rəfinin qarşısına keçib nə geyinəcəyinizə qərar verə bilmirsinizsə, qardrobunuzu yeniləmək lazımdır. Ürəyinizə yatan paltarları Karen Millen mağazasından əldə edə bilərsiniz. Yayın gəlişi xanımların geyim tərzinə də təsir göstərir. Həm yeni modelli, həm də orijinal geyim tapmaq hər bir xanımın arzusudur. Bu şansı isə sizə Karen Millen mağazası yaradır. İngiltərənin məşhur firması olan Karen Millen mağazasında ən dəbli və ən gözəl gecə paltarlarını çətinlik çəkmədən tapa bilərsiniz. Qırmızı rəng hər zaman dəbdədir. Qırmızı rəngli bu gecə paltarı da öz individuallığını qorumaq istəyən cazibədar xanımlar üçün nəzərdə tutulub. Bu ilin ən dəbli rəngi boz rəngdir. Elə Karen Millen mağazası da bunu nəzərə alıb, yeni 2010 kolleksiyalarında boz rəngə üstünlük veriblər. Ancaq unutmayın ki, dəb yaradan zaman rənglərin ahəngini nəzərə almaq mütləqdir. Qəhvəyi, qara və boz rənglə edilmiş bu vəhdət xanımlara dəblə ayaqlaşmaqda kömək edəcək. Boz rəngin digər bir nümunəsi də əsl ziyafət üçün nəzərdə tutulmuş uzun paltardır. Əgər siz o qədər də hündür deyilsinizsə, belə paltara üstünlük verməklə daha uzun görünüşə sahib ola bilərsiniz. İtaliyadan gətirilmiş gəlinliklər öz incə əl işləri və xüsusi görünüşü ilə fərqlənir. Sadəlik və zərifliyin harmoniyasını yaradan bu gəlinlik sizə həm qadınlıq, həm müasirlik bəxş edəcək. Dizaynerlərin ilham və sehirləri gəlinlikləri əsl sənət incisinə çevirir. İncə və parıltılı Swarovski qaşları və zərif bantlarla bəzədilmiş gəlinliklər hər gəlində xoş əhval yaradır. Krujavalı gəlinliklər şıltaqlığı təzahür etdirir. Gəlinliyin üzərindəki iri parıltılı qaşlarla siz xüsusi cazibəyə sahib olacaqsınız. Dizaynerlər gəlinliklərə rəng əlavə etməkdən sadəcə zövq alırlar. Siz isə nəticələrindən zövq alacaqsınız. Üstü bütün güpürlə bəzədilmiş bu gəlinlikdə sizə məxsus bir xüsusilik var. Bu xüsusiliyi əldə etmək isə sizin öz əlinizdədir. Əziz xanımlar, dünyanı xilas etmək sizə həvalə olunub. Siz də gözəlliyinizi dəyərləndirmək üçün mütləq Karen Millen'in yeni 2010 kolleksiyasından yararlanın. Verilişimizin baş sponsoru olan Mikura Pörs'ün əsas məqsədi xanımlarımızın daha da icazkar görünməsidir. Zərifliyi ilə hər kəsi heyran edən bu mervarilər sizi daim diqqət mərkəzində saxlayacaq. Thank you.
baş sponsoru Nikur Apyolunuz. İndi verəcəyim suala aşağıda qeyd olunan elektron poçtumuza düzgün cavabı birinci göndərən şəxs Kaspi Təhsil Mərkəzindən bir aylık pulsuz kurs keçməyi qazanacaq. Sual 8 fəhlə, 8 sahada, 8 detal düzəldər. Bəs 4 fəhlə, 2 sahada neçə detal düzəldər? Yay tətilini maraqlı keçirtmək, istirahət etməklə yanaşı təhsil almaq istəyirsinizsə, Kaspi təhsili seçin. Müasir təhsilin elçiləri tələbələrin bütün istəklərini nəzərə alır. Verilişin sponsoru Kaspi Təhsil Mərkəzi. Bugünkü Ulduzlu Qonaq rubrikasında qonağımız son zamanlar məlahətli səsi və gözəl ifası ilə tamaşaçıların qəlbinə yol tapan Bəyim xanı Mirzayevədir. Mahnıları ilə populyarlıq qazansa da, efirlərdə az-az görsənir. Səbəbini öz dilindən eşidək. Əziz tamaşaçılar, bugünkü qonaqlıq rubrikamızın qonağı çox gözəl bir xanımdır ki, səsi ilə sizləri cəlb edən xanımdır və onun sizə təqdim eləməsində bugünləri onun həyatı haqqında siz çox maraqlı şeylər biləcəksiniz. Buyurun, Bəyim xanım xanım, necəsiniz? Sağ olun, siz necəsiniz? Mən sizin adınızı eşidəndə, haradasa belə baxanda sizi izləyirəm bir tamaşaçı kimi. Vallahi mən o qədər vali oluram ki, sizin səhvizə, həqiqətən də mənim hind rəqsləri necə, muğam hara, yəni ki, amma mən xoşuma gəlir. Amma mən bir sualım var, mən gördüyüm Bəyim xanım ki, hansı ki ciddi formada, yəni belə o iş adamı, iş qadını olan paltarları geyinən, yəni tamamilə, mən muğam ifaçıları görmüşəm, onlar tamamilə ayrı cür geyinir, səninlə fərqli olaraq. Mən istəyirəm bir sual, həmən biz gördüyümüz Bəyim xanım real həyatda eyni Bəyim xanımdır. Düzdür qeyd elədiniz. Mən biraz nəsə ciddiliyi çox sevirəm əslində. Necə həyatda necəyim çalışıram ki, səhnədə də belə yəni tamaşaçılara belə özümü təqdim edeyim ki, necə varamsa elə görsənim. Ona görə də mən əslində ciddi geyimlərə, biraz qapalı geyimlərə həyatda da çox üstünlük verirəm. Yəni bu nə ilə bağlıdır? Yəni sadəcə bu mənim təbiətimlə deyərdim bağlıdır. Yəni nə iləsə sırf muğam ifa etdiyimə görə deyil, amma təbiətim də belədir əslində. Yəni normal həyatda da mən belə... Təbii ki, onu görə mən dedim, əzim, yəni muğam ifaçıları var ki, hansı ki açıq geyinirlər, nə bilim, açıq belə saç, atəxaşanlı, makyaj falan, var. Amma səndə belə bir şey var. Yoxdur. Xeyr, mən düzü sadəliyi çox sevirəm əslində. Onu hamı gördü, bildi. Hə, sadəliyi çox sevirəm, bir də ciddidir, yəni qapalı görünməyə çox üstünlük verirəm, ona görə də... Belə... Ona görə də. Amma qara rənglər daha da desən üstün verirsən sən, yox? Tüm rənglərə üstünlük verirəm, amma deməzdim ki, yazda, yayda da belə tüm rənglərə çox üstünlük verirəm. Çünki çalışıram ki, hər fəsin özünə uyğun rənglərindən istifadə edeyim. Amma normalda qara rənglərə, tüm rənglərə sevirəm, üstünlük verirəm. Bir sualım var. Bu muğam müsabiqəsi oldu. Deyəsən, sən orada 5-ci yer aldın. Ümumiyyətlə, nə... Bu hisslər keçirirdin sən o 5-ci yer aldı. İstəyərdin ki, deyəsən ki, ay, mən gələk 1-ci yer alam, yoxsa 4-cü yer, yoxsa 3-cü yer, hələ 5-ci yer sənə belə rahat onu qəbul etdin sən o 5-ci yeri. Yəni, belə qeyd eləyərdim. Bizim müsabiqə Azərbaycanda keçirilən iki muğam müsabiqəsi olduğuna görə SMS vasitəsilə keçirilirdi. Əslində, mən elə də gözləyirdim. Deyərdim ki, 5-ci yerdə heç gözləmirdim. O da mənim üçün çox oldu belə deyə, gözlədiyimdən çox oldu. Yəni, SMS-lə olduğuna görə əslində inanmırdım buna. Amma mən əslində ora
sənəd verib orada iştirak eləməyimin səbəbi orada bizim müsiflərdə çox böyük sənətkarlarımız əyləşirdi. Təbii ki, onlar məni uşaqdan da tanıyırdılar, amma bu yaşdan sonra biraz da özümü doğrultma, onların qarşısına çıxış eləmək, təbii ki, hər həftə canlı efirdə çıxış eləmək özü bir onun məsuliyyəti, onun mühtəşəmliyini dadmaq istədim əslində. Məhz ona görə. Amma bir şey var ki, məsələn, mən elə özümü götürürəm. Mən 3-cü yer alanda müsabiqədə çalışırdım ki, yenə müsabiqə gedim. Acan ki 1-ci yer aldım. Sonra 2-ci yer aldım. Sonra 1-ci. Səndə belə bir hissiyyətlər yoxdur. Yəni çalışmırsan ki, gələcəkdə hansısa müsabiqədə muğam müsabiqəsində 1-ci yeri layiq ol. Bilirsiniz necədir? Yəni bu muğam müsabiqəsi mənim ilk qatıldığım müsabiqə olmadığı üçün, yəni bu o vaxta ki mən çox müsabiqələrdə, mən yəni Grand Prix aldığım müsabiqələr olub, birinci yer aldığım nəinki Azərbaycanda, yəni Azərbaycandan ki ölkə xarici səfərlərdə də mən ikinci yer, birinci yer aldığım, yəni müsabiqələr olub, təbii ki çox olub. Amma bu müsabiqə yəni ilk efir televiziya müsabiqəsi idi və SMS dəni idi. Ona görə də yəni mənə belə böyük bir əhəmiyyət kəsb eləmirdi. Mənim üçün əhəmiyyət kəsb edən o idi ki, oradakı sənətkarların mənə olan rəyi, mənə olan fikri, yəni ən vacib o idi. Muğamdan sən gələcəkdə uzaqlaşmaq istəyirsən, yoxsa necə? Yox, təbii ki, uzaqlaşmaq istəmirəm. Çünki bütün musiqilərin, estradadı, cazdı, popdu, rockdu, bütün musiqilərin kökündə məhz muğam durur. Ona görə də muğamı hər zaman ifa edəcəm, hər zaman öyrənəcəm, mənimsəyəcəm. Amma təbii ki, muğamla yanaşı, bildiyiniz kimi, bəstəkar mahnılarına da müraciət edirəm. Yəni, belə deyərdim, bütün nəslin, bütün yəni, gənc olsun, yaşlı olsun, orta olsun, bütün nəslin istəyərəm ki, yəni, zövqünü müəyyən dərəcədə olsun, oxşaya bilim. Amma mən isə deyim ki, istəmək ayrı, onu artıq qulaq asılar. Yəni, uşaq da, orta da, sənə mahnıları var, hamısı sevir, həqiqətən. Müsabiqəsindən sonra təbii ki, sən populyarlaşdın, kliplərin getdi televiziyada, sonra radioda, internetdə də indiyənə qədər sənin mahnıların gedir. Ondan sonra yəni, daha da sənə tələb çox artdı, yoxsa necə? Efirlərə, yəni ki, şənliklərə, hansısa bir tədbirlərə, şov proqramlara, necə ki, necə baxırsan onlara? Yox, təbii ki, tələb necə var idi, elə də davam edir. Amma bildiyiniz kimi artıq bir ildir ki, mən dəvət olduğum yerlərə getmirəm, iştirak eləmirəm. Demək olar ki, televiziya məkanında və eşənilərində yox. Az görsənirsən televiziyada da, onu demək istəyən düzdən, əziz tamaşaçılar həqiqətən də. Bəyim xanım, nədənsə az görsən televiziyada, amma radioda, internet vasitəsilə biz onu izləyirik. Çox gözəl də, yəni ki, bizi xoşlandırır. Niyə görə, nə səbəbdir o? Bilirsiniz, bu bir il müddətində, belə deyərdim də, həyat məni çox sınaqlara çəkdi. Sınaq da deyərdim, böyük bir zərbə də oldu mənim üçün əslində. Yəni, hamıya əziz olan bir insan mənim həyatımda olmadı artıq. Yəni, mənim anam əzizdən də başqa mənə çox rəhmə rəfiqə, həm dost, həm sirdaş, hər şey. Yəni, həyatımda olan yeganə varlığımı itirdim, anamı itirdim. Ona görə də, televiziya məkanı, biraz sağ olun, Allah cəmi ölənlərə rəhmət eləsin. Biraz sındım elə bil ki, haradasa. Çox sındım, ona görə də biraz kənarlaşdım. Anamı əlim gəzirəm, milyon əlin içində. Amma çox şükürlər olsun Allahıma, yenə də minnətdaram. Naşükürlük etmirəm. Şükürlər olsun ki, məni Allahım yenidən həyata qaytardı. Belə ki, mənim qarşıma Stop, əziz savaşçılar, indi ən maraqlı açıqlama olacaq ki, onu siz ancaq və ancaq İncilər proqramında, İncilər verilişində izləyəcəksiniz. Bəyim xanım? Bəli, bildiyiniz kimi mən yəni nişanlandım. Aha, çox gözəl. Artıq nişanlandım. Allah mənim qarşıma elə bir insan çıxartdı ki, yəni məni boşluğumu doldura biləcək bir insan çıxartdı və buna görə də Allahıma çox minnətdaram. Ona görə, yəni müəyyən müddət anama görə kənarlaşdım sənətdən və sonra isə həyatıma çıxan bu insan müəyyən bir qadağalar qoydu qarşıma sənətimə, yəni sənətimlə bağlı. Yəni bildiyiniz kimi ailə həyatı qurmağa hazırlaşıram yaxın vaxtlarda. Allah həmişə mehriban eləsin sizə, Allah xoşbəxt eləsin. Cəmi subaylar üçün, sizə üçün olsun inşallah. Yəni bu insan mənim qarşıma biraz qadağalar qoydu sənətimlə bağlı. Təbii ki, mən də razılaşdım. Belə ki, yəni eşənliklərinə getməyəcəm, ölkə xarici səfərlərdə də olmayacam. Amma müəyyən seçmə efir verişləri olacaq ki, müəyyən seçmə dövlət tədbirləri olacaq ki, onlara gələcəksiniz. Təbii, iştirak edəcəm.
Əvvəl mən oturdum, izlədim sənin bəzi kliplərimi və orada ana əllərim deyəsən klipdə. Anamın əlləri. Çox gözəl klip idi. İnanırsan, orada mən indi səni başa düşürəm ki, sən necə o ürəyindən gələn sözlər həqiqətən də həyata keçirdin və yaşadın o gözyaşları falan. Mən qeyd edirsiniz. Yəni bu mahnıya görə mən Sona xanım Vəliyevaya çox-çox minnətdaram. Sağ olsun. Yəni bu sözlər mənə hədiyyə verildi anamı itirəndən sonra. Sona xanım dedi ki, ancaq mahnı sən oxuya bilərsən. Yəni bu hissləri yaşamış bir insan kimi. Sağ olsun, ona çox minnətdaram. Musiqisi Ruslan Səfəroğluna aid bir bəstə idi. O mahnını mən doğrudan da çox xüsusi ifa elədim. Evimdə hər şey dinəcək. Gözlərimdən yaş gəldi, çox pis oldu mənsiz dərəcədə. Mən ölüncə əmanətdim. İndiki zamanda sənin həyatında yollara yağış yağır. Bilirsiniz necədir, bu vaxta kimi çox yağış yağdı, duman oldu, çiskin oldu. Amma inanıram və arzu edirəm ki, bundan sonra yavaş-yavaş o buludlar çəkiləcək və günəş çıxmağa başlayacaq inşallah. Məncə, hər sənətçinin öz repertuarında olan ifalardan hansısa bir xoşuna gəlməlidir. Yəni ki, sevimli repertuarı ifası olmalıdır. Səndə elə bir şey var? Mən belə deyərdim. Mənim repertuarımda gözəl mahnılar çoxdur. Bəyəndiyim mahnılar çoxdur, həddindən artıq. Ən əsası da bu son zamanlar ifa elədiyim mahnıları çox bəyənirəm. Amma öz ifamı deməzdim. Yəni, həmişə səsimi lentə yazılıb gəlib evdə dinləyəndən sonra mütləq orada nəsə tapıram. Mütləq nəsə tapıram. O zənlidir. O ümumiyyətlə bütün sənətçi adamların. Yəni ki, evə gələndə, televizor açanda özün görün, Allah, mən nə belə düşmüşəm, mən niyə belə danışdım, mən niyə belə güldüm də. Hansısa bir ifa var ki, sən daha da ürəyə belə yaxan olsun? İfa yenə deyərdim. Öz bəyəndiyim ifam yoxdur, amma son ifa elədiyim bəstələrim çox gözəldir. Yəni, hər biri son silsilə şəkildə yəqin ki, dinləyirsiniz, yollara yağış yağır, pəncərə işığı, anam nənləri. Bu mahnıların hər birinin sözləri bizim gözəl xanımız Sona xanım Vəliyevaya, musiqisi Ruslan Səfəroğluna aiddir. Ən xoşladığım isə ən son ifa elədiyim mahnılardan biri pəncərə işığıdır, nəyə görə? Çünki indiki müasir zamanədə çox aktual olan bir mövzudur bu mahnı. Ona görə mənə daha çox yaxındır. Yəni, biraz da haradasa tövsiyə var bu mahnının sözlərində, yəni xanımlara, istər kişilərə gözəl bir tövsiyə var bu mahnının sözlərində. O tövsiyəni bizə çatdıra bilərsən indi. Böyük məmnuniyyətlə. Çox xahiş edirəm. Hələ yozulmayan çox sirlər yaşar, bu qədər dolmaq özü də sürdür. Qız ikən dünyaya sığmayan gözəl qadın kən evinin pərvanəsidir. Pəncərə işığı qadın atışı yollardan yığılmaz nigaran qalar. Hardasa bir kişi yol gələr evə, hardasa bir qadın qəlbi itir. Bilirsən ki, bizim veriliş gözəllikdən bəhs olunur. Ümumiyyətlə, gözəllik sənin aləmində nə deməkdir? Gözəllik məncə böyük bir anlamdır. Belə ki, mən əslində istəyərəm ki, nəinki məni, hər birimiz. Eşitdiyimiz ancaq gözəl sözlər olsun, gördüyümüz ancaq gözəlliklər olsun. Hər bir şeydə gözəllik axtarmağa çalışaq. Mənə gəlir ki, insan nə qədər gözəlliyə baxıb, ondan zövq ala bilirsə, özü də bir o qədər gözəlləşir. Sizin bizə arzularınız? Oy, arzularım çox böyükdür sizin verilişə. Yəni, bu veriliş açılan ilk gündən mən bu verilişi izləyirəm. Amma siz ilk, bu verilişi ilk aparıcısınız. Yəni, birinci dəfədir. Mənə qismət oldu sizin bu verilişi açılış edəmək. Bu dəvə yadımda qalacaq ki, siz birinci mənim qonağım oldu. Yəqin ki, ayağım sizə düşərli olar. İnşallah. Arzu edirəm ki, bu veriliş axarıncı olsun sizin təqdimatınızda. Doğrudan böyük zövq aldım. Yəni, çox fərqli
getdi mənə elə gəlir. Bunu tamaşaçılarımızla izləyənlər görəcəklər özlərini. Məncə daha səmimi, daha gözəl oldu. Əziz tamaşaçılar, əgər siz bilmək istəyirsinizsə, kim bizim gələcək qonağımız olacaq, siz mütləq Kaspi qəzetini alın, hər şəhərmə buraxılışında. Hürmətli tamaşaçılar, verilişimizə ayrılan vaxt sona çatdı. Siz Mikura Pörs'ün baş sponsorluğu və Xətai Klinikasının sponsorluğu ilə İncilər verilişinə baxdınız. Biz gedirik, amma yenidən gəlmək şərti ilə. Gələn həftə bizə baxmağı unutmayın. Hələlik! Əziz tamaşaçılar, söz verdiyimiz kimi tam bir həftədən sonra yenidən sizinləyik. Bu həftə keçən buraxılışımızda olduğu kimi maraqlı sujetlərimiz var. A-Studiyadan yay fəslinə uyğun imic dəyişikliyi, stili şəfəqdən orijinal gəlinlik düzümləri, dünya şöhrətli Dr. Morton məzahiri artıq Xətai klinikasında, Karen Millenin yeni 2010 yay kolleksiyası, Bəyimxanım Vəliyeva ailə qurmağa hazırlaşır. İnciləri qaçırmayın, çünki bura çox maraqlıdır. Verilişimizi Mikura Pörs'ün baş sponsorluğu ilə baxırsınız. Müasir qadın mirvariləri geyim ansamblının əsas elementinə çevirir. Mikura Pörs mirvarilərindən istifadə etsəniz, unikal və orijinal görsənəcəksiniz. Verilişin baş sponsoru Mikura Pörs. Hekayəsi. Verilişimizin sponsoru isə Xətai Klinikasıdır. Xətai Klinikası gözəl görünmək istəyən xanımlara ən ucuz qiymətlərlə yüksək xidmət göstərməyi özünə başlıca vəzifə seçib. Gözəl görünmək artıq öz əlinizdədir. A-Studiyada imic rubrikası davam edir. Əgər siz də rubrikamızın iştirakçısı olmaq, saçınızı kəstirmək, rəngini dəyişdirmək və makyaj etdirmək istəyirsinizsə, A-Studiyanın əlaqə nömrələrinə zəng vurun. Studiyanın imic dəyişikliyi rubrikası davam edir. Bu dəfə isə siz Günay xanımın yaratdığı yeni obrazlarla tanış olacaqsınız. Xanım yay mövsümü olduğu üçün saçlarını açıq rəngə boyamaq istədiyini bildirdi və stilistin köməyi ilə həm arzusuna uyğun, həm də dəbli bir rəng seçdi. Saç rəngini dəyişən zaman gözlərin rəngini də nəzərə almaq lazımdır. Əgər gözləriniz açıq rənglidirsə, tünd yaşıl, şabalıdı və sarı rənglər sizə çox yaraşacaq. Elə Günay usta da bunu nəzərə alaraq sarı və şabalıdı rənglərin ahəngini yaratmağa çalışdı. Daha
Daha sonra isə saçlarını uklatka buruqlar edərək makyajla xanımın cizgilərini vurğuladı. O bunun üçün əvvəlcə xanımın üzünü tonlaşdırdı. Daha sonra isə ənliklə üzünə canlılıq gətirdi. Tengo la camisa negra, porque negra tengo el alma. Yo por ti perdí la calma y casi pierdo hasta mi cama. Gözlərinin makyajı zamanı Günay xanım hər zaman təbiiliyi qorumağa çalışır. Bu təbiilik də xanımlarımıza xüsusi cazibə gətirir. Gözləri sürmə və qara karandaşla vurğuladıqdan sonra stilist incə kölgələrlə təbii effekt verdi. Sonda isə parıltılı və sulu dodaq boyasından istifadə edərək sadə və orijinal makyajını tamamladı. Xanımlarımızı yeni imic yaratmağa dəvət edən stilist Günay xanım yaratdığı saç düzümü və makyaj haqqında öz fikrini bildirdi. Biz xanımızın imicini dəyişdik, onda kölgələr yaratdıq, saçında kölgələr yaratdıq. Mövsümə uyğun, yay mövsümünə uyğun. Yəni kim istəsə stilini dəyişmək, yəni buyursunlar, gəlsinlər. İmic dəyişikliyi etmək istəyən xanımlar, Az Studio yolunuzu gözləyir. İnsanın xarici görünüşü cəmiyyətdə çox mühüm rol oynayır. Müasir dövrdə texnologiyaların inkişafı və peşəkarların sayəsində qadınların özlərinə çəki düzən verməsi daha da asanlaşıb. Medhouse Estetik Klinikası qadınların gözəl görsənməsi üçün əllərindən gələn edirlər. Artıq tüklər bütün qadınları narahat edən başlıca problemdir. Bu yükdən bir dəfəlik xilas olmağın ünvanı isə Medhouse-dur. Klinikadakı Aleksandrit lazer aparatı ilə siz bu istəyinizə asanlıqla nail olacaqsınız. Aleksandrit lazer artıq yaxşı tanınır, amma bəzi çox verilən suallara bir də cavab vermək istəyərdim. Birincisi, ümumiyyətcə lazer nədir? İngilis dilində lazer sözünün mənası güclənmiş işıqdır. Yəni, günəş işığında 3 diapazonlu dalğalar var. Görünən işıq, infraqırmızı və ultrabənövşəyi. Lazerlarda zərərli olan ultrabənövşəyi diapazon istifadə olunmur. Lazerlar olur ya görünən işıq diapazonda, ya da ki infraqırmızı. Aleksandrit lazer infraqırmızı diapazona aiddir. Lazer tükün rəng verən maddəsinə pigment melanina təsir eləyir. Onu yüksək dərəcədə qızdırır və həm melanin ləğv olunur, həm də onu saxlayan tükün hüceyrəsi. Melanin tükün hər hüceyrəsində var. Ən yüksək konsentrasiyası tükün kökündə qeyd olunur və buna görə də tük tamamilə məhv olunur, onun ucundan kökünə kimi. Melanin insan bədənində yalnız tükdə var, az miqdarda dəridə var və göz rəngi də melanindən asılıdır. Buna görə də lazer təkcə tükə təsir eləyir, dəriyə zərərli təsir eləmir. Və buna həm melaninin təsirinə görə sarı və rəngsiz ağ tüklərə lazerin təsiri yoxdur. Bəzən lazer aparatının insan dərisinə zərərli olduğunu düşünən xanımlar bu epilyasiyanı yerinə yetirməkdən çəkinirlər. Biz bu sual ətrafında dermatokosmetoloq Nərminə Süleymanovaya müraciət etdik. Lazer tamam zərərsizdir, çünki təbabətin bütün sahələrdə çox geniş istifadə olunur. Cərrahiyyə, ginekoloji xəstəliklərdir, göz xəstəliklərdir, böyrək xəstəlikləridir, onkoloji xəstəliklərdir. Hətta lazer epilyasiyası bir üsul kimi təsadüfən bu onkoloji xəstəliklərin müalicəsi zamanı qeyd olunub ki, fikir veriblər ki, seanslarda bu tüklər get-gedə azalır. Həkim bu aparatın digər aparatlardan fərqli xüsusiyyətlərini də qeyd etdi. Aparatın xüsusiyyəti bu
Sıfır şıqanın yekəliyidir, 18 mm diametrindədir. Ona görə prosedura çox tez keçir. Başqa aparatlarda 5 mm-dən yuxarı bu impulsun diametri yoxdur. Xandrit lazer çox effektivdir, hətta qara tüklər üçün qızıl standart kimi sayılır. 2-10 seans arası tüklərdən azad olmaq tam mümkündür. Yenə də əgər səbəbi endokrinoloji xəstəlik deyil. Bir dənə əks göstərişi var, günün altında çox qaralan dəridir. Buna görə də yay mövsümündə istirahət sezonundan qabaq, çimərlikdən qabaq 2 həftə öncə siz epilyasiyanı eləyirsiniz və yayda özünü rahat hiss edirsiniz. Həyatımızda ən vacib günlərdən biri də toy günüdür. Nə üçün toyda gəlinlər daha gözəl görünür? Çünki onlar kimə etibar edəcəklərini daha yaxşı bilirlər. Əgər siz də toyda fərqli görünmək istəyirsinizsə, stilist şəfəqə müraciət edin. Əgər həyatın üzünüzə gülməyini istəyirsinizsə, ilk növbədə ona xoş əhvalınıza hədiyyə edin. Bu xoş əhvalı isə sizə stilist şəfəq bəxş edəcək. Ən çox dəbdə olan saç düzümlərinin yığılması məhz Şəfəq xanıma məxsusdur. Stilistin yaratdığı bu saç düzümü hər gün ən azı 4-5 gəlinin əsas istəyinə çevrilir. Hətta Şəfəq xanım heç bir tərəddüd etmədən öz gəlinləri üçün də bu xüsusi orijinal saç düzümünü yaradıb. Siz ustanın yaratdığı gəlin obrazı ilə özünüzün arzu olunan olduğunu anlayacaqsınız. Çünki hər düzüm edən zaman o yeni ideyalar müəllifinə çevrilir. Özünün təbii saçlı Onlardan hazırladığı güllər isə gəlinlərə xüsusi təravət gətirir. Parıltılı tonlardan istifadə etmək makyajda gözəl cizgiləri vurğulamağın ən birinci meyarıdır. Elə stilist də makyaj edən zaman əsasən xanımların gözəl olan cizgilərini daha da vurğulamağa çalışır və bu işdə öz fantaziyasını işə salır. Stilist seçimi zamanı Şəfəq xanımı digərlərindən fərqini bilmək istəyirsinizsə, diqqətli olun. Xanımlarımızın dediyinə görə, yəni onlar hər zaman bir də görürsünüz ki, güzgün qamanda oturub mən saç yığarkən, yəni mənə deyirlər ki, özünüz nə bilirsiniz onu eləyin. Yəni mən yığmağa başlayanda yarıda görürəm deyirlər ki, "Ay Şəfəq xanım, siz elə bil mənim ürəyimi oxudunuz." Yəni mən elə bunu fikirləşmişdim. Siz necə nə bildiniz ki, mən bunu istəyirəm, bunu mənə yığdınız. Gəlin saç düzümü və makyajı zamanı stilist hər xanıma uyğun məxsusi obraz yaradır. Çalışıram ki, korreksiyalara daha çox fikir verim makyajda. Məsələn, kök xanımlar olanda mən daha çox məsləhət edirəm ki, onlara tünd, yəni zaqar makyajdan istifadə etsinə. Amma təəssüf ki, çoxları axışdır, düzdür. Amma mən çalışıram ki, yəni öyrədim, başa salım ki, biraz tünd makyajda daha çox üstünlük versinlər. Və yaxud da burunda nəsə bir fərqli yekəlik olanda onu çalışıram korreksiyalamaya, buxağı götürməyə. Yəni makyajda bu saç düzümdə də yenə bəyin boy fərqini soruşuram əsasən. Üz arıq olanda, yəni çalışıram ki, onları çox tarım, yəni prıçoskalar, saç üzümləri yığmayım. Qulaq biraz görsənəndə çalışıram ki, yenə də onu yapışdırmaqdır, saç üstünə aparmaqlardır, nə bilim, boş havalı saç üzümləri, yəni üstünlük verirəm daha çox. Və sonda stilist sizə görəcəyiniz yeniliklərdən danışdı. Ümumiyyətlə, yenilikləri elə bizim salondan çıxır. Yəni bu, yəqin ki, hamı bildiyi kimi yandan saçdır, güllərlə, bunu xanımlarımız çox bilir ki, bizdən çıxıb. Sonra Azizanın axırıncı saç düzümüdür, yəni gəlinlik saç düzümüdür. Onu yəni il ərzində mən bir günə bir 4-5 gəlin ancaq o saç düzümündən yığmışam. Yəni hamısı da deyir ki, fərqli olaraq, başqa salonlara fərqli olaraq sizdə sırf yəni Azizanın saçı kimi çıxır. Yəni o yenilikdir, hal-hazırda hələ ki o çox sevilən saç düzümlərindən biridir. Sonra halqalarla saç düzümüdür, o da mənim yəni əlişimdir saç düzümü. Sonra saçın özünə müxtəlif fiqurlar hazırlayıram. Məsələn, onlardan biri saçdan olan güllərdir. Hələ ki yeniliklər bunlardır. Çünki çox sevilən yenilik olduğuna görə mən hələ ki bu yeniliklərin üzərində işləyirəm. Amma yenə də o artıq mənim içimdən gəlir də. Yeni əlişləri bir də gördünüz ki özündən alındı. Onu da inşallah sizin verilişdə göstərəcəm, görəcək xanımlarımız. Mikura First 2 yaşının tamam olması münasibəti ilə yeni kolleksiyasına 10 gün müddətinə 20% endirim təklif edir. Hər kəsin diqqətini cəlb etmək, bu artıq olduqca asandır. Bu gözəlliyin sirrini heç də başqa yerdə axtarmağa dəyməz. Bunun açarı İtaliyadan gətirilmiş Mikura Pearls mirvarilərindədir. Baby, no
Üzərinizdəki mikropöls mirvarilərinin parıltısı sizə baxan hər kəsin ağlını başından alacaq. Bu mirvarilərin incə, ecazkar, bəzən sadə, bəzən avangard, bəzən isə heyrətamiz görünüşü hər kəsin qəlbində dərin iz buraxacaq. Sirli, romantik və möhtəşəm mirvarilər sizin özünüzə məxsus qadınlıq sehrinizi artıracaq. Əziz kişilər, sevgi etirafı, evlilik təklifi edən zaman bu mirvarilərlə xanımların qəlbini fəthedin. Mikura Pearls mirvarilləri xanımların xəyalının tək arzusudur. Bu füsünkarlığı yalnız görənlər sözlə ifadə etməyin mümkünsüz olduğunu anlayırlar. Siz onun, oysa sizin gözəlliyinizdən həzz alacaq. Mikura Pearls'ün yeni 2010 yay kolleksiyası sizi əvəz edilməz edəcək. Çünki bu kolleksiyanın bütün mirvarilləri bənzərsizdir. Siz yalnız qələbəyə layiqsiz, oysa sizin qədər mükəmməldir. Bu sevgi adi sevgi deyil. Bu mirvari adi mirvari deyil. Bu ecazkar Mikura Pearls mirvariləridir. Cəlbedici, gözəl və baxımlı görsənmək istəyən xanımların nəzərinə Santa Monica Gözəllik Salonu yeni dəbli saç düzümləri və makyaj təqdim edəcək. Yer üzərində bütün gözəlliklər qadına olan məhəbbətdən yaranıb. Əziz xanımlar, daim sevilmək və diqqət mərkəzində olmaq istəyirsinizsə, Santa Monica'nın peşəkarlarına etibar edin. Santa Monica'ya gələn xanımlar, vizajist Səbinə xanımın zərif makyajının yaratdığı hisslərdən çox yaxşı xəbərdardılar. Hər zaman mənalı gözlər yaratmağa çalışan Səbinə xanım makyajda əsas ünsürün də məhz bu olduğunu düşünür və xanımların sadəliyini pozmamağa çalışır. Yayın dəblərinə uyğun parıltılı çəhrayı boyalar ilə hər yay makyajda cəlbediciliyi qorumağa nail olur.